MHM testinin izahına baxırıq. ABŞ, İngiltərə, Fransa müasir dövrdə. Uyğunsuzluğu müəyyən edin. Clement Attlee hökuməti ilə Fransada müvəqqəti hökumətin ortaq cəhəti milliləşmə siyasəti düzdür. Fransada 5-ci Respublika dövründə işğal illərində nasistlərlə əməkdaşlıq edənlərin mülkiyyəti müsadirə olundu. 4-cü Respublika dövründə yox, müvəqqəti rejim dövründə. Ona görə B səhvdir, hamısına baxaq. Adenauer'un kansler dövrü Almaniyada iqtisadi möcüzə dövrü adlanır, düzdür. John Kennedy Latin Amerikası ölkələrinə maliyyə yardım etməklə onun ABŞ-ın asılılığını təmin etmək istədi, düzdür. Franklin Rooseveltdən sonra hakimiyyətə gələn ABŞ prezidentinin xarici siyasəti atom, yəni Harry Truman, düzdür. Uyğunluğu müəyyən edin. Ədalətli xətt, yeni demokratiya. Proqramda ordunun təxris olunması ilə məşğulluğun təmin olunması və iqtisadiyyatın yenidən qurulması nəzərdə tutulurdu. Bu təbii ki, ədalətli xətt. Biri olacaq A variantı. Deməli, A olacaq 1. Hökumət birinci olaraq ölkənin maliyyə vəziyyətini qaydaya salmaq üçün bank sistemi təsisatlar keçirdi. İşsizlik problemini aradan qaldırmaq üçün onları ödənişli ictimai işlərə təbii ki, yeni xətt Franklin Roosevelt. 2-yə gedəcək B. 2-yə B deyə bir şey var. 2-yə B, bəli. Daha sonra gömrük banki maliyyə, təbii ki, bu da yeni demokratiya, Woodrow Wilson. 3-ə də gedəcək C, B variantı. ABŞ tarixində qanunla müəyyən edilmiş vaxtdan fərqli vaxtlarda tətil etməyin qadağan edilməsi ilə bağlı qərar qəbul edən prezidentin, yəni Harry Truman'in xarici siyasətlə əlaqədar ifadələr müəyyən edin. Yeni hüdudlar John Kennedy. Böyük dəyənək Lyndon Johnson. Mehriban qonşuluq Ronald Reagan. Atom diplomatiyası elə Harry Truman. Monroe doktrinası James Monroe ilə bağlıdır. Bu dövrə aid deyil heç o termin. Uyğunsuzluğu müəyyən edin. ABŞ-ın ilk katolik prezidentinin xarici siyasətində Latin Amerikası ölkələrinin iqtisadiyyatının dirçəldilməsi üçün maliyyə yardım etməklə onların ABŞ-ın asılılığını möhkəmləndirmək vacib məsələdir. Yəni John Kennedy düzdür. Prezidentlik dövründə ilk dəfə fərdi kompüter istehsal olunan və mobil telefon rabitə şəbəkəsini yaradan ABŞ prezidenti SSR-ni şər imperiyası adlandırırdı. Ronald Reagan düzdür. Franklin Rooseveltin siyasi xəttini davam etdirən Bill Clintonun prezidentliyi dövrü ABŞ-ın iqtisadi tarixində uğurlu mərhələlərdən biri sayılır. Franklin Rooseveltin siyasi xəttini davam etdirən Clintonun prezidentliyi dövrü düzdür. Rooseveltin xəttini davam elətdirib bir Truman, bir də Bill Clinton. 21-ci əsrin əvvəllərindən etibarən ABŞ-ın xarici siyasətində əsas istiqaməti terrorla mübarizədə düzdür. 2001-2003. ABŞ tarixində ilk qaradərili prezident İraqdakı ABŞ qoşunlarının sayını artırdı. Əfqanistandan qoşunların çıxarması əksinə İraqdan çıxartdı. Əfqanistana yeni qoşun yeritmiş. Ona görə olacaq Y variantı. Haqqında bəhs edilən ABŞ prezidentini müəyyən edin. Mühacirət haqqında qanunun təxirə salınması ilə ölkədə yeni mühacir axını sürətləndi. Qaradərilərlə ağların hüquq bərabərliyini təmin etməyə məcbur təbii ki, Lyndon Johnson 63-69. Uyğunsuzluğu müəyyən edin. Afroamerikalılar nümayəndəsi Martin Luther King öldürüldü. ABŞ-dakı daxili gərginlik daha da pisləşdi, düzdür. 60-cı illərdə gənc ABŞ prezidenti suiqəstə məruz qaldı. John Kennedy, yəni SSR ilə tərk silah ilə bağlı aparılan danışıqlar yarımçıq qaldı, düzdür. Yəni 63-cü ildə müqavilə imzalamışlar ki, atmosferdə, suda nüvə silahlarının sınaqdan keçirməsi qadağan olunsun. Yəni o mənada deyir ki, John Kennedy öldürüldü. Tərk silah ilə bağlı aparılan danışıqlar yarımçıq qaldı. John Kennedy'nin Kubadakı hadisələrə münasibəti nüvə müharibəsi təhlükəsi ilk dəfə real görünürdü, düzdür. 20-ci əsrin 70-ci illərində ABŞ qoşunlarının Vyetnamdan çıxarılması Richard Nixonun nüfuzunu azaltdı, impeachment təhlükəsində qaldı. Əksinə, məğlub olsalar da Vyetnamdan qoşunun çıxarması Nixonun nüfuzunu qaldırmışdı. 7-yə baxaq. 20-ci əsrin 60-cı illərin əvvəllərində SSR, ABŞ və İngiltərə arasında atmosfer və su altında nüvə silahlarının sınaqlarının qadağan olunması haqqında razılaşmanın qəbul olunduğu ölkə. Çox uzadır. 63 Moskva. 1963-cü ildə Moskvada. Moskvada olacaq 5. Yəni Rusiyada. 1 İngiltərə, 2 Fransa, 3 Almaniya, 4 İtaliya. Harry Truman'in daxili siyasəti ilə əlaqədar düzgün fikirləri müəyyən edin. Baxaq. Taft-Hartley qanunu qəbul edərək müəyyən edilmiş fərqli vaxtlarda tətil etməyi qadağan etdi, düzdür. Konstitusiyaya düzəliş edildi. Heç kim 2 dəfədən artıq prezident seçilə bilməsi, düzdür. Qaradərilərlə bağlı SSR-nin əks təbliğatına mane bu John Kennedy'dir.
qaradərlilərə ilk dəfə seçki hüququnun verilməsi ilə bağlı məsələni konqresdə qaldırdı, düzdür. Az gəlirli əhali vergidən azad olmuşdu, bu Ronald Reagan. İqtisadi böhrandan çıxmaq üçün yüksək gəlirli olan təbəqənin ödəyəcəyi vergilər artırıldı, büdcə kəsiri, işsizlik azaldı, Barack Obama. Olacaq 1, 2, 4, A variantı. 9. İkinci Dünya müharibəsinin İngiltərə üçün nəticələri haqqında verilən yanlış fikri müəyyən edin. Xeyli sayda maddi resurslarını itirdi, düzdür. İqtisadi problemə görə ABŞ-dan asılı hala düşdü, düzdür. Müstəmləkə dominionlarını tədqiq etdirməyə başlamışdı, düzdür. Müharibədə çəkilən xərclərə görə dövlət borc atmışdı, təbii ki. Hərbi əməliyyatlar ölkə arasında getmədiyi üçün iqtisadiyyatına ciddi əksinə iqtisadiyyat çökmüşdü. İndi baxaq, uyğunluğu müəyyən edin. SSR ilə münasibətləri qurmaq, sazişlər bağlamaq, Qərbi Avropa ölkələri əməkdaşlıqları möhkəmləndirmək, fəal maliyyə yardımı Latin Amerikası, təbii ki, John Kennedy 61-63 ilk katolik prezident. Clement Attlee'nin rəhbərliyi ilə hakimiyyətə gələn Leyboristlərin fəaliyyətinə aid olanlar 45-51. Daxili siyasətdə milliləşdirmə, bəli. Özəlləşdirməni Leyboristlər aparmayıb. Əhaliyə pulsuz tibbi yardım göstərilirdi, bəli. Səhiyyə, təhsil, mənzil tikintisi və sosial sahəyə ayrılan xərclər azaldıldı, bu Churchillin hakimiyyəti idi. Bəzi müstəmləkələrə müstəqillik verildi. Düzdür. NATO hərbi siyasi təşkilatına üzv oldu. Xeyr, 1, 3, 5. 11 olacaq B variantı. Ardıcılığı müəyyən edin. Charles de Gaulle Fransada 5-ci Respublikanın prezidenti 1958, Falkland 1982, səhv yazdım. Thatcher Böyük Britaniya baş naziri 79, ABŞ ordusunun Panamaya müdaxiləsi 89. Deməli 1, 3, 2, 4. Ola bilər ki, bəzən səhv düzə bilərəm, amma diqqətli olun. Minimum, nə istəyir buradan? Minimum əmək haqqı artırıldı. Sosial müdafiə sistemi genişləndirildi. Ucuz mənzilin tikintisinə söhbət buradan təbii ki, Harry Truman'ə gedib. Baxa görə nə istəyir? Haqqında bəhs edilən ölkə rəhbərinin idarə etdiyi dövlət haqqında düzgün mülahizələr müəyyən edin. Deməli, Firavanlıq dövləti Harry Truman də ABŞ-ın prezidenti. İndi bizə lazımdır ABŞ haqqında düzgün fikirlər. 20-ci əsrin 50-ci illərində irqari seçkilərdən qaldırmaq üçün qara və ağ dərli uşaqların ayrı-ayrı məktəblərdə təhsil alması konstitusiya əleyhinə akt kimi dəyərləndirilirdi, bəli, düzdür. Elmi-texniki tərəqqi məsələsidir bu. Ölkənin ilk katolik rəhbərinin hakimiyyəti illərində Afro-Amerikalı tələbələrin universitetlərə buraxılmadığı bəzi ştatlara ordu hissələri John Kennedy, bəli. 1-2. Soyuq müharibədən sonra dünyada yeganə nüvə silahına malik. Xeyr, tək bunda deyil, nüvə silahı çoxunda var idi. 20-ci əsrin 70-ci illərin ikinci yarısında məğlub olan ölkə ordusu öz ordusunu Şimali Vyetnamdan yox, Cənubi Vyetnamdan. 20-ci əsrin 80-ci illərində ölkə öz cənub qonşularına qarşı yenidən mehriban qonşuluq yox, böyük dəyənək. Olacaq 1, 2. Baxaq, uyğunluğu müəyyən edin. ABŞ, Fransa, İngiltərə. İkinci Cahan müharibəsindən sonra müstəmləkələrinə azadlıq verir. Təbii ki, İngiltərə, Fransa. 4-ə gedəcək 1. İkinci Cahan müharibəsi nəticəsində Almaniyadan işğal zonası əldə etdi. Oxşara gedəcək 2. Nüvə silahının kəşfiyyatla məşğul olmurdular. İkinci Cahan müharibəsindən sonra Sovet İttifaqının müdaxilə imkanlarını məhdudlaşdırmaq məqsədi ilə bir sıra doktrinalar qəbul etmiş. Təbii ki, Amerika, kommunizmə qarşı mübarizə. Niyə yazdım? 4 yazmalıydım. 2 dəqiqə. 4. 20-ci əsrin 80-ci illərində xarici siyasətdə Argentina, İngiltərədə, bu da 5. Necə düzdük? Görə cavab var, belə bir cavab. Demək, 1-ə getdi 4. 2-yə getdi 6 bənd tanı bəs. 6-cı buradamışıq. Müstəmləkə ölkələrində soyqırım siyasəti həyata keçirməkdən çəkinməmişdi. Bu da təbii olacaq. Fransa 6, Əlcəzairdir. Demək, 2-yə 6, 1-ə 4, 3-ə 3'ə 5, 4 haraydı, 4'ə 1, 5'ə də 2, 1 də 2. Elə 5'ə də olacaq 2. A variantı. Uyğunluğu müəyyən edin. Richard Nixon, Ronald Reagan, Bill Clinton. ABŞ Qarabağ münaqişəsinin həll edilməsi məqsədilə yaradılmış ATƏT-in Minsk qrupu həmsədrlərindən biri seçildi. Təbii ki, Bill Clinton. 1'ə gedəcək. A-ya gedəcək 1. Yox, C-yə gedəcək 1. Niyə bunu belə? C-yə gedəcək 1. Deməli, baxaq. Ədalətli xətt siyasətlə Rooseveltin siyasətini davam etdirdi. Bu, Harry Truman 2 heç hansına gedə bilməz. Ona görə 2'ləri çıxardaq. Əlimizə dolaşmasın.
Yeni hüdudlar doktrinası John Kennedy, heç hansına gedə bilməz 3-ü çıxardaq. Yeni iqtisadi siyasət adlı proqram təbii ki Richard Nixon Aya gedəcək 4. Deməli Aya 4 getdi. Az gəlirli əhali vergilərdən azad edilmişdir. Ronald Reagan B-yə gedəcək 5. Var elə bir cavabımız, bəli. Balkanlarda baş verən müharibədə sülhün imzalanması təbii ki Bill Clinton 6. Deməli A-ya 4, B-yə 5, C-yə 1-dən 6, B variantı. Əmək qabiliyyətli vətəndaşların dövlət hesabına yardım almaların əleyhinə çıxan, xarici siyasətdə hərbi xərcləri xeyli azaldan Böyük Britaniya rəhbəri haqqında verilən düzgün fikri müəyyən edin. Əmək qabiliyyətli vətəndaşların dövlət hesabına yardım almaların əleyhinə çıxan Margaret Thatcher'dir. Amma Thatcher hərbi xərcləri azaltmamışdı, əksinə xeyli artırmışdı. Baxın görüm cavabda nə çıxacaq. Daxili siyasətdə əsas yeri milliləşdirmək xeyir. Avropa İqtisadi Birliyə daxil olmuşdu, xeyir. 20-ci əsrin 60-cı illərində Ulsterdə milli siyasətdə toqquşmalar baş verdi, xeyir. ABŞ-nin Qərbi Avropa ölkələrində orta mənzilli nüvə başlı raketlərin yerləşməsində fəal dəstək verdi, bəli. Demək bizə Thatcher istəyir, amma burada səhv düşüb. Azaldan yox, artıran idi. Hara getdim? Ardıcıllığın müəyyən edin. Falkland böhranının baş verməsi 82. ABŞ-da ilk dəfə qaradərili namizədin prezident seçilməsi Barack Obama 2001. Richard Nixonun istefa verməsi 74. Avropa Şurasının yaradılması 49. Deməli necə düzəcəyik? Baxaq görək. 49, 74, 4, 3, 1, 2. Elə bir cavabımız var. 4, 3, 1, 2 olacaq. A variantı. Davam edək. Hansı hadisələrin yerini dəyişsək, xronoloji ardıcıllıq düzgün alınır. ABŞ-ın Əfqanistana yeni qoşun hissələrinin göndərilməsi və İraqdakı qoşunların sayının azalması. Təbii ki, bu olacaq Barack Obama. Əsrin cinayəti John Kennedy 63. Fransa Mitterrand 81. AİB'in Avropa İttifaqına çevrilməsi ilə bağlı 91. Fransada müvəqqəti hökumətin yaradılması 44. Deməli nə olacaq? Təbii ki, elə 1 ilə 5-in yeri dəyişməli ki, Obama gəlsin tam sona, çünki 2001-dən sonradır. 44 götürsün əvvəl 19. İkinci Cahan müharibəsində Əhmədi Cəbralovun döyüş yoldaşı olmuş tarixi şəxsiyyət haqqında. Charles de Gaulle. 4-cü Respublikanın ilk prezidenti idi, xeyr, 5-ci Respublikanın. SSR ilə heç bir yaxınlaşma həyata keçirilməmişdi, xeyr olmuşdu. 20-ci əsrin 60-cı illərin ikinci yarısında istefa vermişdi. 20-ci əsrin 60-cı illərin ikinci yarısında 69 ikinci yerə düşüb, bəli. Ronald Reaganın siyasi varisi olan Reaganın 8 illik prezidentliyi dövründə vitse-prezident olmuş, daha sonra ABŞ prezidenti olmuş tarixi şəxsiyyət haqqında düzgün fikri. Ata Bush. Çox uzadır. Haqqında düzgün fikri. Rusiya-Ukrayna müharibəsində Rusiya Federasiyası əleyhinə sərt mövqe Joe Biden. 21-ci əsrin ikinci 10 illiyində Krımın işğalında səssiz qalmışdı, xeyr. Panamaya hərbi müdaxilə 89, bəli. Almaniyanın birləşməsinə sərt etiraz, xeyr, əksinə kömək göndərmişdi. Kömək göndərməklə dəstəklənmişdi. Terrorla mübarizədə fəaliyyəti ilə yadda qalmışdı, xeyr, bunun da terror olmamışdı. Bu ABŞ prezidenti xarici siyasətdə Balkan, Yaxın Şərq, Cənubi Qafqazdakı gedişata liberal yanaşma təbii ki Bill Clinton. ABŞ-yə aid, bəzən ABŞ deyilən, bəzən ABŞ. ABŞ-yə aid xronoloji ardıcıllığı müəyyən edin. ABŞ-da cinsi ayrı-seçkinin qadağan edilməsi Lyndon Johnson 68. Qara və ağdərli uşaqların məktəb fərqinin konstitusiyaya zidd bu 50-ci illərdir. İqtisadiyyata yardım planının senata qəbul etdirilməsi. İqtisadiyyata yardım planı. Tərk silah sayəsində aparan daşına yarımçıq qalması 63. İqtisadiyyata yardım planı senata təqdim edilməsi. Nəyə nəzərdə tutur bu? İqtisadiyyata yardım planının yeni iqtisadi siyasəti nəzərdə tutur. Bəlkə də baxım görüm ardıcılığını çıxarda bilərəm. Deməli 2 4 1 3 2 4 2 sonra 4 olacaq, sonra 1 olacaq. 2 4 1 olmalıdır cavabımız. 2 4 1 olacaq D variantı. İqtisadiyyata yardım planı bu Obama'nın dövrü olmalıdır. Amma diqqətimə də qaçıb səhvə deyə bilərəm. Amma Obama olmalıdır.
Bu ABŞ prezidentinin xarici siyasətindən ölkədəki hərbi sənaye sahələrinin nümayəndəsi narazıdır John Kerry'dir. Uyğunluq gözlənilmişdir. Vyetnam müharibəsindən uduzub çıxmaq Nixon hökumətinin daxili nüfuzunu azaltdı, əksini artırmışdı. Watergate hadisəsi Demokratlar Partiyasının yox respublikaçılar. Potsdam konferansında iştirak edən ABŞ prezidenti Avropadakı müttəfiqlərə maliyyə yardımı həyata keçirmişdi. Elə bunu düz götürə bilərik də, Harry Truman deyir. Ardıcılığı müəyyən edin. ABŞ-da istehsal prosesinin avtomatlaşdırılması 50-ci elm-texnik tərəqqiləri. İngiltərə hərbi daxil olması 73, narsistlər əməkdaşlıq edilən məhkəməyə verilməsi 44 müvəqqəti hökumət, Evian danışıqlarla Əlcəzairə müstəqillik 62. Deməli, 3, 1, 4, 2. Yox, səhv şərlədim. Yox deyil bir cavab. 3, 1, 4, 2. 3, 1, 4, 2. Yox da xeyli bir cavab. Bir də diqqətlə baxın. ABŞ-da istehsal prosesi avtomatlaşdırılması 50-ci illər. İngiltərənin AYP daxil olması 73. Fransada narsist əməkdaşlıq edilən məhkəməyə verilməsi müvəqqəti rejimdə 44-46 olsun, belə yazın. Evian danışıqları Əlcəzairə müstəqillik verilməsi 62. Necə cavab çıxmır bəs o zaman? Bəlkə diqqətsiz baxıram. 3, 1, 4, 2. 3, 1, 4, 2. 3, 1, 4, 2. 3, 1-dən başına yeganə cavab 7, amma burada düzgün cavab gəlmir. 4, 2 olmadı. 2, 4 yox. Balkan müharibəsində sülhün imzalanması nail oldu. Fələstin-İsrail münasibətləri təbii ki, Bill Clinton artıq bunu istifad edik. ABŞ prezidenti tərəfindən Şər İmperiyası Rusiya 4. 2 İngiltərə, 1 Fransa, 3 Almaniya, 5 İtaliya. İngiltərənin 20-ci əsrin 50-ci illərində iqtisadi vəziyyətinin çətinləşməsi əsas xarici səbəb təbii ki, müstəmləkələrindən məhrum olması olacaq. C variantı. 20-ci əsrin 70-ci illərində ABŞ tarixinin iqtisadi siyasətinə aid deyil. Enerji böhranı yaşaması düzdür. İşsizliyin artması düzdür. İnflasiyanın baş verməsi düzdür. Dünya neft şokunun ölkənin daxiliyyətinə təsir göstərməsi düzdür. Neft şoku da şeyin dövründə olmuş, Nixonun dövründə. Watergate hadisəsi bu iqtisadi məsələ deyil. 70-ə aiddir, amma iqtisadi olmadığına görə götürə bilmərik. Böyük Britaniyanın 20-ci yüzilin ikinci yarısında Falkland adaları uğrunda mübarizə apardığı dövlət təbii ki, Argentina olacaq 5. 5 Argentinadır, 1 Braziliyadır. 5 Argentina, 1 Braziliya. 3 Kolumbiyadır, bu ərazi. Kolumbiyadır. 2 Praqvaydır, 4-də Uruqvaydır. İndi baxaq. Növbəti sual 31-ə. Ardıcılığı müəyyən edin. İngiltərənin AYB daxil olması 73. ABŞ-da yeni hüdudlar proqramının irəli sürülməsi 61. Fransada 5-ci Respublikanın qurulması 58. AYB-in Avropa İttifaqına çevrilməsi 91. Qədən oxuram ki, bəlkə gözümdən qaçar birdən səhv deməyim. Deməli, 3, 2, 1, 4. 3, 2, 1. Yenə cavab yoxdur. Diqqətdən baxın bir dəfə də. 3, 2, 1, 4 cavab yoxdur. Varmış B variantı. 20-ci əsr 60-cı illərində danışıqların yarımçıq qaldığı görüşdə ABŞ ilə bərabər iştirak edən Avropa dövlətləri, təbii ki, İngiltərə, Rusiya, bizə nəyi göstərir burada? Deməli, 2 ilə 4 olacaq. İngiltərə, Rusiya iştirak edirdi. Uyğunluq gözlənilmişdir. İngiltərənin adaya qoşun çıxarması, Falkland adaları uğrunda Argentinanın müdaxiləsini gətirib çıxartması. İngiltərə qoşun çıxartmadı. Argentina qoşun çıxart deyə mübarizə oldu. Kapital ixracına görə Fransa 50-ci illərdə ABŞ və SSR-dən geri qaldı. Əslində irəli keçmişdi ABŞ və İngiltərədən. Dəmir ledi sərt maliyyə siyasətə keçmişdi. Bəli, yəni vergidə də birini artırmışdı. 34-də baxaq. Uyğunluq gözlənilmişdir. 20-ci əsrin 20-ci illərində Brexit planı ilə Böyük Britaniya Avropa Birliyindən ayrıldı. Avropa Birliyi, Avropa İqtisadi Birliyi eyni şeydir ilə götürə bilərik. 34-də A-nı götürə bilərik ilə. 20-ci əsrin 20-ci illərində Brexit planı. 21-ci əsrin 20-ci illər. Diqqətsiz yanaşmaqdır. 20-ci əsrin yox, 21-ci əsrin. Diqqətsiz. Mühafizəkar partiyası Olisterə müxtəlif xeyr leybaristlər. Leybaristlərin iqtisadi siyasəti Bakı xərəkəsi iqtisadi, yəni deyir ki, milliləşdirmə düzdür. Bu da qəşəng yazıb bunu çaşdırmaq üçün 21-ci əsrin 20-ci illər olmalıdır. Böyük Britaniyanın 2-ci Dünya müharibəsindən sonraki dövrünə aid xronoloji ardıcılığı müəyyən edilir. Avropa ölkələrinin iqtisadi birliyinə daxil olması 73.
Şimali İrlandiyada vətəndaş bərabərliyi uğrunda mübarizənin başlaması 68. İngiltərədə ilk dəfə qadının baş nazir olması 79. ABŞ-ın Əfqanistana müdaxiləsində iştirak etməsi 2001-2003. Deməli 2 1 3 4 2 1 3 4. Düz tapdım. Uduz mənzilin tikintisinə başladı. Firəvanlıq dövlət deyirsə təbii ki kim olacaq? Harry Truman 45-53. Arıcılığı meydin. İngiltərədə müstəmləkə sistemi dağılması 50-ci illər. Fransada dağılması 60-cı illər, yəni 62 Evian. Ruandada 94, ayıbdan çıxması 2020. Deməli, necə düzəcəyik? 1, 2, 3, 4. 1, 2, 3, 4. Yenə yoxdur. Yox var, 1, 2, 3, 4. Ölkənizin sizin nə edəcəyiniz deyil, sizin ölkəniz üçün nə edəcəyinizi düşünün. Yəni, John Kennedy nə istəyir bizdən? Soyuq müharibənin başa çatması Bush olmaz. Marshall planı Truman olmaz. Suiqəst nəticəsində bəli, George Bush nədir? John Kennedy öldürülmüşdü. İkinci Dünya müharibəsindən sonra Sovet təsirini azaltmaq üçün ABŞ prezidentinin doktrinə qəbul edərək yardım etdiyi dövlətlər Yunanistan, Türkiyə. 1 Yunanistan, 5 Türkiyə. 3 Fransa. Daha sonra bu ərazi rəqəmi də görsənmir. Avstriyadır. Bu ərazidə Polşadan rəqəm görsənmir. 40. Clement Attlee, Charles de Gaulle. İngiltərənin NATOya qəbul edilməsi, müstəmləkə eləyən Əlcəzairdə üsyanın başlaması. Üsyanın başlaması bunun dövrünə düşmür. Çünki üsyan başlayanda bu hakimiyyəti deyildi. İqtisadi sahədə milliləşdirmə siyasətinin yeridilməsi Clement Attlee. İqtisadi sahədə milliləşdirmə siyasəti Charles de Gaulle. Oxşar da götürə bilərik. Müvəqqəti rejim dövründə milliləşdirmə aparmışlar. Oxşar C. Müstəmləkələrə müstəqilliyin verilməsi. Elə bunu da oxşar götürə bilərik. Oxşar D. Fransanın nüvə dövlət olmasına nail oldu. Charles de Gaulle 2-yə Y. Deməli, İngiltərə NATO-da qalmaq bu Clement bu heç 1-ə A. Sonra nə qaldı? A, B nədir? B-ni də çıxartmışıq. Demək 1-ə A, 2-yə Y, 3-ə də C ilə D variantı.